Amerika Birleşmiş Ştatlarından xəbər veririk. Antalya'da Rusya ve Ukrayna Xarici İşlər Nazirleri arasında keçirilen görüş sözsüz ki dünyanın diqqət mərkəzindeydi ve Amerika Birleşmiş Ştatları, yani rəsmi Washington, büyük ihtimal Dövlət Departamentinin ənənəvi briefingdə bu görüşün detalları ile bağlı açıklama verecek ve rəsmi Washington'un həmçinin mövqeyini de açıklayacak. Ama istəyərdim ki, ümumiyyətlə Amerika Birleşmiş Ştatlarında media bu məsələni necə işıqlandırdı və hansı manşetlərlə Antalya görüşü başlığa çıxarıldı, bu məsələyə toxunum. CNN tarixi zirvə ilə bağlı Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun ifadələrinə yer verdi və biraz belə desək, bu istiqamətdə müəyyən iddialar irəli sürdü və bildirdi ki, Rusiya Xarici İşlər Naziri yanlış bir şəkildə Ukraynanı işğal etmədiklərini iddia etdi. Manşetə bu görüşü belə çıxarmış oldu və CNBC isə Rusiya ve Ukrayna arasındaki müzakirələr uğursuz oldu. Her iki ölkə xarici işlər nazirleri potensial bir ateşkəs razılaşması üzərində irəliləyə bilmədilər. Belə bir başlıqla bu məlumatı dərc etdim. Və yenə də ateşkəs razılaşması əldə olunmadı. Bu istiqamətdə uzlaşma baş tutmadı. Washington Post bu görüşü bu cür şərh etdi. Ümit işığı söndü. Bu deməli manşetdə xəbəri yayımlayan isə New York Times oldu və bildirdi ki, Antalya'da Ukrayna və Rusiya xarici işlər nazirləri arasında keçirilən görüş nəticəsiz qaldı və belə deyək ki, Ukrayna və Rusiya arasındakı mövcud hərbi və siyasi gərginliyin əsas dönüş nöqtəsi ola biləcək bu görüşdə də ümid işığı sönmüş oldu. Fox News isə Ukrayna Xarici İşlər Naziri və Rusiyalı həmkarı ilə keçirilən görüşü də yenə də nəticəsiz olaraq adlandırdı və elə manşeti də bu cür dərc etdi. Ümumilikdə isə belə bir deməli nüans var idi. Ötən gün, yəni Lavrovla görüşdən öncə Ukrayna Xarici İşlər Naziri Kuleba deməli Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinkenlə telefonda danışdı və Sergey Lavrovla görüşdən öncə, yəni Antalya müzakirələrindən öncə Amerika Birləşmiş Ştatlarına zəng və Blinkenlə Ukrayna Xarici İşlər Naziri arasında olan müzakirələr diqqət mərkəzində idi ki, nə danışıldı, hansı məsələlər müzakirə edildi. Qərb mediası yazır ki, bu telefon danışığı zamanı böyük ehtimalla Antalya'da keçiriləcək və keçirilmiş, müzakirə edilmiş məsələlər öncədən planlaşdırılıb və Dövlət Departamentleri bu telefon danışığı ilə bağlı belə bir açıqlama yaydı ki, deməli onlar Ukraynaya əlavə təhlükəsizlik yardımı və humanitar dəstəyin göstərilməsi üzrə əlaqələndirilmiş səyləri müzakirə ediblər. Söhbət Blinken və Kuleba arasında olan telefon danışığından gedir. Dövlət katibi Amerika Birləşmiş Ştatlarının Ukraynanın suverenliyini və ərazi bütövlüyünü qəti şəkildə dəstəklədiyini bir daha vurğulayıb. Və bundan başqa Ağ Evin sözcüsündən də açıqlama var. Bu açıqlama nə ilə bağlıdır? Rusiyanın Amerika Birləşmiş Ştatları ilə bağlı iddiaları var idi ki, bu iddialara cavab verib. Deməli bu iddia nədən ibarət idi? Ukraynada kimyəvi silahdan istifadə etməyi deməli planlaşdırdığını bildirib Cem Psaki Rusiyanın və bütün dünyanı Rusiya mane olmağa çağırıb. Rusiyanın Amerika Birləşmiş Ştatlarının Ukraynada bioloji və kimyəvi silah yaratmaqla bağlı iddialarını isə cəfəngiyat adlandırıb. Pentagon sözcüsü isə Ukrayna üçün ən yaxşı dəstəyin silah və hava hücumundan müdafiə sistemləri ilə təmin olunmasıdır deyib. Hələ ki, belə deyək, dəstək müəyyən sahələrdə Ukraynaya göstərilir və müəyyən danışıqlar aparılır, həm də diplomatik yöndə bu məsələnin həll olunmasına çalışılır. Qeyd edim ki, Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti Kamala Harris Polşadadır və Rumıniya səfər eləyəcək. Orada da elə bu istiqamətdə müzakirələr aparılacaq. Qeyd edim ki, prioritet məsələ Ukraynadan digər qonşu Avropa ölkələrinə sığınan qaçqınların yerləşdirilməsi və onlara humanitar yardım.
addımların gösterilmesiyle bağlı olacak. Real TV'nin Amerika Birleşmiş Ştatları bürosundan Natiq Nailoğlu en son haberleri çatdırırdı.